Dəyərli izləyicilərimiz, bu ərazidə bu qiymətə ev tapmaq çox çətindir. Asfalt yolun tam kənarında, yəqin ki, ekranda da qiymətləri görürsüz. Yəni reallığı əks etdirir. Ətrafdakı bir də yaşayış obyektləri isə necə? Oba market, gözəllik salonu, şirniyyat, yəni olmayan yaşayış obyekti yoxdur. Və keçsə də interyer ilə sizləri yaxından tanış edək. Sən Murad. Dəyərli izləyicilərimiz, evimizin baxın belə bir həyət yanı sahəsi var. Bir dənə zəhmət olmasa içəri gəl. Ehtiyat süsəni, bax gidrofonu, su motoru, kombi xətti falan hamısı öz qaydasında. Qupquru, dərin zirzəmi hissəsi var. Yerdən də kifayət qədər kürsülü. Düz evimizin biraz xırdapara təmirə ehtiyacı var, amma bu da düzələn bir şeylər. Çünki bu ərazi bu qiymətə ev yoxdur. Bax mətbəx hissəsini göstərdim sizlər üçün dəyərli izləyicilər. Buradan ikən elə sanuzerimizi göstərək. Sənədləri paket kupçada, asfalt yolunun tam kənarında bu qiymətə bu ərazidə ev tapmaq çətindir. Divar kağızlarımız yeni dəyişilib. Bax kombinin aparatları falan hamısı öz qaydasında. Burada da ikinci geniş baxın belə bir səliqəli yataq otağımız, kondisioner falan. Yəni tam şəxsi yaşam məqsədi üçün tikilib. Bugünkü gündə pula ehtiyacı olduğu üçün qat-qat ucuz qiymətinə təklif olunur. Evlə bağlı kimin nə sualı olsa səhifəmdə olan 074 47 17 14 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Bizi izlədiyiniz üçün çox sağ olun.